Salam, bu net verilişinə baxırsınız. Bugünkü verilişimizdə həftə ərzində dünyada və ölkəmizdə baş verən ən son hadisələr ətrafında qonaqlarımızla birgə müzakirə açacağıq. Bugünkü müzakirəmizdə Beynəlxalq Münasibətlərin Təhlil Mərkəzinin sədri, eyni zamanda tarix üzrə fəlsəfə doktoru Fərid Şəfiyev, eləcə də Dağlıq Qarabağ bölgəsi Azərbaycanlı icmasının rəhbəri Tural Gəncəliyev iştirak edirlər. Xoş gəlmisiniz studiyamıza. Bugünkü verilişimiz ilk öncə Qurban Bayramı gününə təsadüf etdiyi üçün biz də eyni zamanda ilk növbədə bütün vətəndaşlarımızı dünya müsəlmanlarının müqəddəs bayramı olan Qurban Bayramı münasibəti ilə ürəkdən təbrik edirik və düşünürük ki, bu bayram ölkəmizdə sabitliyi daha da gücləndirəcək və hesab edirik ki, doğrudan da bizim xalqımız bu bayramı ən yüksək səviyyədə qeyd edir hər il və düşünürük ki, Azərbaycan xalqı müsəlman dünyasının tərkib hissəsi kimi bugün dünyada kifayət qədər böyük nüfuza malik bir xalqlardan biridir. Mən də sizin təbrikə qoşularaq bütün xalqımızı bu gözəl və müqəddəs bayram günü münasibəti ilə təbrik edirəm və ümid edirəm ki, yaxın gələcəkdə biz Dağlıq Qarabağdan qovulmuş Azərbaycanlılar öz tarixi torpaqlarımıza qayıdacaq və bayramlarımızı yaxın gələcəkdə orada qeyd eləyəcəyik. Bəli, Azərbaycan dünyəvi ölkədir, bunu da qeyd eləmək lazımdır. Amma hər bir dövlətin onun etnik və dini mənsubiyyəti var və İslam bizim dini mənsubiyyətdir. Biz düzdür, bizdə xristiyanlar da yaşayır, yahudilər və biz onların da bayramlara hörmətlə yanaşırıq. Amma bizim əksər deməli, dövlətin əhalisi müsülmandır. Onu da qeyd etmək istərdim ki, mən məsəl üçün Sovet dövründə bir nəslə mənsub olan bir şəxsəm. Uşaqlığım Sovet dövründə düşüb və yadımdadır ki, biz belə bayramları qeyd etmək imkanımız yox idi. Bəli. Hal-hazırda biz müstəqilik və doğrudan da bizim ənənələrimiz bərpa olunub və dövlət tərəfindən dəstəklənir və hər tərəfli həm insanlara qarşı, həm deməli, dini qurumlara qarşı, icmalara qarşı hər tərəfli köməklik göstərilir. Bir daha bayramınız mübarək olsun, hörmətli tamaşaçılar. Və beləliklə də biz həftənin ən mühüm hadisələri ətrafında müzakirəmizə başlayırıq və bilirik ki, həftə ərzində Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev bir Allahı da bir çox vacib demək, açılışlarda iştirak etdi, Pir Allahı rayonunun ictimaiyyət nümayəndələri ilə görüşdü. Bu bir daha onu göstərdi ki, Azərbaycan prezidenti öz vətəndaşının daim yanındadır, öz vətəndaşının problemləri ilə daim maraqlanır və ölkəmizdə abadlı quruculuq işləri yüksək səviyyədə davam edir. Vaxt var idi ki, Pir Allahı rayonu bizim üçün əl çatmaz rayonlardan biri idi, baxmayaraq ki, Bakı ərazisinə düşürdü, amma indi Pir Allahı sanki şəhərimizin, Bakımızın ən gözəl rayonlarından biridir və bu rayonda görülən işlər həqiqətən də cənab prezidentin qısa zaman ərzində ikinci dəfə artıq demək Pir Allahı rayonuna getməsi, orada açılışlarda iştirak etməsi bir daha bunu nümayiş etdirdi. Onun adı da hətta Sovet zamanı Artyom idi. Yəni ki, Sovet zamanında tamamilə ayrı bir durum idi. İndi biz dəyişiklikləri görürük, müşahidə edirik. Eyni zamanda təbii ki, cənab prezident ölkədə aparılan bu abadlıq, inkişaf layihələri ilə yanaşı Dağlıq Qarabağ bölgəsindən qovulmuş azərbaycanlılar, məcburi köçkün düşmüş insanların da həyat şəraitinin yaxşılaşdırılması üçün müxtəlif dövlət proqramlarının həyata keçirilməsi tapşırıqlar vermişdir. Bildiyiniz kimi, ötən illər ərzində məcburi köçkün düşmüş insanlarımız dövlət tərəfindən yüksək səviyyəli mənzillərlə, məşğulluq iş yerlərinin açılması ilə onların məşğulluq problemləri həll olunmuş. Ümumiyyətlə, məcburi köçkünlərin sosial-iqtisadi həyat şəraitinin yaxşılaşdırılması üçün çoxsaylı proqramlar görülmüşdür ki, biz də buna görə bir daha ölkə başçısına təşəkkür edirik. Bu tamamilə belədir və doğrudan da bir həqiqətdir ki, bugün Azərbaycan durmadan inkişaf edir. Baxmayaraq ki, biz işğala məruz qalmışıq qonşu Ermənistan tərəfindən, baxmayaraq ki, bizim 1 milyondan artıq məcburi qaçqın və məcburi köçkünümüz var. Və sözsüz ki, bu vəziyyətdə bu günləri biz son günlər Dağlıq Qarabağ ətrafında
Ermənistanın və xüsusilə də onun hazırki hökumət rəhbərinin demək növbəti dəfə işğalı təsdiq edən demək bəyanatları və eyni zamanda sanki təkcə Azərbaycana yox, dünyaya bir meydan oxuması mesajlarının biz şahidi olduq. Bu bir daha onu göstərir ki, həqiqətən də bugün Ermənistan cəzasız qalıb. Yəni o mənada cəzasız ki, baxmayaraq ki, Azərbaycan sülh danışıqlarına sadiqdir, baxmayaraq ki, Azərbaycan bu məsələdə demək olar ki, ATƏT-in Minsk qrupunun qəbul etdiyi qərarlara, prinsiplərə uyğun hərəkət edir. Baxmayaraq ki, bizim ölkə ictimaiyyətində də bu ATƏT-ə qarşı, həmişə Minsk qrupuna qarşı müəyyən bir demək inamsızlıq var. Amma biz hər halda səbirlə gözlədik və yəqin ki, Ermənistanın yeni baş naziri aprel döyüşlərini unudub və çünki 2016-cı ildə o unudub ki, məhz Xunta rejimi aprel döyüşlərindən sonra hakimiyyətdən getdi. Çünki bu təkcə Paşinyanın gücü deyildi ki, orada Sarkisyan rejimini devirsin və hakimiyyətə gəlsin. Və ən qısa zamanda 4 gün ərzində Azərbaycanın apardığı hərbi əməliyyatlar demək olar ki, Ermənistanı həmin devirdə çox pis bir vəziyyətə saldı. Onsuz da orada vəziyyət pis idi, daha da acınacaqlı vəziyyətə saldı. Bəli, tamamilə və eyni zamanda torpaqlarımızın böyük bir qismi işğaldan azad edildi. Mən istərdim ki, ümumiyyətlə son günlər demək, Paşinyanın yenə də ölkəsinin daxilindəki problemlərdən, demək, ictimaiyyəti yayındırmaq məqsədi ilə Qarabağa demək gəlməsi və orada bu bəyanatları səsləndirməsi, o özü də sözsüz ki, bu bəyanatlara heç inanmır. Bu bütün bunlar bir daha onun göstərmirmi ki, doğrudan da bugün dünyadakı ikili standartlar, doğrudan da Ermənistanın cəzasız qalması onu nümayiş elətdirir ki, nəhayətdə günün birində Azərbaycanın səbri tükənəcək və Azərbaycan öz sözünü deyəcək və beynəlxalq hüquq normalarına uyğun öz torpaqlarını hər bir yolu ilə azad etmək məcburiyyətində qalır. Buyurun Fərid müəllim. Deməli, ilk növbədə qeyd etmək lazımdır ki, demək olar ki, son 20-25 il ərzində ilk dəfədir ki, ölkə rəhbərliyi, Ermənistan ölkə rəhbərliyi açıq şəkildə etiraf eləyir ki, deməli, Ermənistanın siyasətinin hədəfi Dağlı Qarabağı Ermənistana birləşdirməkdir. Amma bizim üçün bu sir deyil. 1988-ci ilin fevral ayında başlanan hərəkət, erməni millətçiləri tərəfindən başlanan hərəkət məhz bu Miyatsum erməni dilində adlanan şuarı altında başlamışdı. Miyatsumda birləşmə deməkdir. Və sonra deməli 1989-cu ilin dekabrın 1-də Ermənistanın Ali Soveti Dağlı Qarabağın Ermənistanın birləşməsi haqqında qərar qəbul eləmişdi. Qeyri-qanuni Sovet dövründə, Sovet qanunu çərçivəsində də olan bir qeyri-qanuni qərardır. Ona görə Moskva onu ləğv elədi. Amma sonra erməni millətçiləri taktikanı dəyişdirdilər. 1991-ci ildə Sovet İttifaqı söküldü. İki müstəqil dövlət əmələ gəldi, Azərbaycan, Ermənistan. Artıq dünya miqyasında bir ölkənin, bir müstəqil ölkənin digər müstəqil ölkəsinə ərazi iddiası pis qəbul olunur, mənfi qəbul olunurdu. Ona görə ermənilər, millətçilər ortaya o öz müqəddəratı prinsipini atdılar, Dağlı Qarabağın müstəqilliyi haqqında danışmaq başladılar. Yəni ki, burada bir taktika məsələsi idi. Yəni ki, biz bilirik ki, strategiya baxımından, yəni onlar istəyirdilər Dağlı Qarabağı birləşdirməyi Ermənistana. Və 91-ci ildən bu, belə deyək, bu yana olan fəaliyyət, hətta Ermənistanın iki prezidenti Dağlı Qarabağdan mənşəli olan bir prezidentlərdir, şəxslərdir. Onlar o Miyatsum haqqında danışmırdılar. Açıq artıq Ermənistanın baş naziri etiraf eləyir ki, biz hədəfimiz odur. Ermənilər müəyyən bir oyun oynayırlar bu öz müqəddəratı prinsipini müzakirə eləyirlər. Bilirsiniz, bu prinsip 20-ci əsrin əvvəlində belə inkişaf eləyib. O vaxt həm Vladimir Lenin, həm Woodrow Wilson, Amerikanın prezidenti, bu prinsipdən istifadə edərək o vaxt o imperiyalara qarşı fəaliyyət göstəriblər. Sonra 60-cı illərdə bu prinsipdən istifadə edərək bir sıra müstəmləkə olan ölkə öz müstəqilliyinə nail olub. Amma bu prinsip Dağlı Qarabağa aidiyyəti yoxdur və çox güman ki, Tural müəllim bəlkə bu Dağlı Qarabağın tarixini də bəlkə biraz
şərh edər. Yəni ki, Ermənistanın öz müqəddəratı prinsipinə iddia etmək heç bir hüququ yoxdur. Onların məqsədi birləşmədir, anneksiyadır. Təşəkkür edirəm, Fərid müəllim. Əslində, cənab prezident dəfələrlə dönə-dönə qeyd edib ki, Azərbaycan heç zaman imkan verməyəcək ki, bölgədə ikinci bir erməni dövləti yaransın. Çünki bir erməni dövləti var, elə o da vaxtı ilə Azərbaycanın tarixi torpaqları üzərində qurulmuş bir demək dövlət olub, əgər dövlət demək mümkünsə, vassal bir dövlətdir. Və sözsüz ki, erməni məkirliyi, erməni terroru və erməni işğalı bugün də davam edir və Azərbaycan isə beynəlxalq təşkilatlara görə, beynəlxalq təşkilatlarda aparılan danışıqlara görə bu günləri səbir nümayiş elətdirir. Əslində 2016-cı ilin fevral, demək aprel döyüşləri zamanı Ermənistanın yalvarışlarından sonra Azərbaycan döyüş əməliyyatlarını saxladı və yox, çünki ən qısa zamanda əks halda biz torpaqlarımızı işğaldan azad edirdik. Hı. Və bugün hansı cəsarətlə, hansı belə deyək ki, məntiqlə, hansı güclə Ermənistan bugün bu cür demək bəyanatlarla çıxış edə bilər. Bütün bunlar əlbəttə ki, provokasiya olmaqla bərabər eyni zamanda onu nümayiş elətdirir ki, burada baxmayaraq ki, Paşinyan əvvəllər deyirdi ki, yox, Dağlıq Qarabağla Azərbaycan özü, amma bugün sübut bir daha elədi ki, dünya ictimaiyyətinin, bütün beynəlxalq təşkilatlarının qarşısındakı işğalçı Ermənistandır. Belə olduğu halda Turan müəllim, bu günləri beynəlxalq təşkilatlar, ATƏT-in Minsk qrupu nəyə gözləyir? Siz Fərdi müəllim çox gözəl izah elədi Ermənistanın əsl mahiyyəti, niyyəti nədən ibarət idi və o öz müqəddəratını təyin etmək hüququ prinsipi arxasında gizlənərək özünün işğalçı, təcavüzkər siyasətini illər boyu həyata keçirdiyini artıq Paşinyanın son işğal olunmuş ərazilərimizə gəlməklə, orada verdiyi bəyanatla özünü ifşa etmiş oldu. Təbii ki, beynəlxalq təşkilatlar, sizin sualınıza qayıdaraq bildirməliyik ki, beynəlxalq təşkilatlar bu Paşinyanın bəyanatını, onlar da gördülər, şahid oldular və onlar Ermənistan... Neçənci dəfədir, Turan müəllim, o gəlir burada və Azərbaycan ərazisinə bütün dünya ictimaiyyəti, bütün ölkələr, BMT, beynəlxalq təşkilatlar Azərbaycanın ərazi bütövlüyünü tanıyır. Bəli, və hesab edirik ki, xüsusilə də ATƏT-in Minsk qrupunun həmsədirləri, münaqişənin vasitəçilik funksiyasını həyata keçirən deməli, Minsk qrupunun həmsədirləri Ermənistan tərəfində çox ciddi təzyiq göstərməli, onların məhz Paşinyanın bəyanatında səsləndirilən təcavüzkar və işğalçı siyasəti apardığını və Ermənistanın Azərbaycan işğal olunmuş ərazilərindən bütün silahlı qüvvələrin çıxarılmasını dərhal tələb etməlidirlər. Bilirsiniz, bu Paşinyanın son bəyanatı bir daha sübut edir ki, Ermənistanın niyyəti məhz işğal olunmuş ərazilərdə nəticələri möhkəmləndirmək, dünya ictimaiyyətinin, beynəlxalq təşkilatların tanıdığı Azərbaycanın ərazi bütövlüyünə qarşı sui-qəstini deməli, möhkəmləndirməkdən ibarətdir. Biz Dağlıq Qarabağ Azərbaycanlı icması olaraq Paşinyanın bu bəyanatından sonra öz bəyanatımızı yaydıq və Paşinyanın bu bəyanatını qəti şəkildə pislədik və onun belə açıq şəkildə işğal siyasətini həyata keçirməsinə qarşı dünya ictimaiyyətini, beynəlxalq təşkilatları daha fəal olmağa və Ermənistana təsir etməyə çağırdıq. Bu, eyni zamanda təbii ki, Paşinyanın Ermənistanın hazırki düşdüyü iqtisadi durum, təcrid olunma nəticəsində Ermənistan əhalisinin ağır iqtisadi vəziyyəti ilə də bağlı ola bilər. Paşinyan bütün bu kimi deməli, bəyanatlardan istifadə etməklə diqqəti daxili ictimai siyasi problemlərdən yayındırmaqla erməni xalqını aldatmağa hesablanan bəyanatlar verir. Amma bu da çox səhv bir mövqedir və onun özünün ifşa edilməsinə gətirib çıxaracaq. Və onu da qeyd edim ki, bu Azərbaycanın işğal edilmiş oyunlar ərazilərində keçirilən o dırnaq arası oyunlara qarşı bizim mövqeyimiz ondan ibarətdir ki, biz Azərbaycanlılar ümumiyyətlə etnik təmizləmə və işğal nəticəsində Azərbaycan ərazilərində keçirilən oyunları qəbul etmirik, amma bu demək deyil ki, biz oyunları ümumiyyətlə sülh barışığa xidmət edəcək oyunları qəbul edirik. Ancaq oradan biz qovulmuşuq və bizə qarşı diskriminasiya şəraitində keçirilən oyunların keçirilməsi qəti yol verilməzdir. Yalnız keçmişdə olduğu kimi erməni və azərbaycanlı icma bir yerdə Dağlıq Qarabağda sülh şəraitində Azərbaycanın ərazi bütövlüyü çərçivəsində yaşayarsa, müxtəlif oyunların keçirilməsi mümkün ola bilər. Və Azərbaycan Respublikası yeganə suveren bir tərəf kimi öz ərazinin istədiyi hissəsində hansısa oyunların keçirilməsinə özü qərar verməlidir. Ona görə də biz tələb edirik ki, beynəlxalq ictimaiyyət Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsinə, beynəlxalq tanınmış sərhədlərinin bərpa edilməsinə tez bir zamanda deməli, yardım etsin və Ermənistana təzyiq etsin ki, işğalçı qüvvələr oradan çıxarılsın.
Turan əlim, demək ki, əlbəttə ki, sizin buradakı fikirlərinizdə və eyni zamanda elə həftə boyu verdiyiniz bəyanatlar, keçirdiyiniz mətbuat konferansları bir daha onu nümayiş etdirdi ki, həqiqətən də burada Dağlıq Qarabağ bölgəsi Azərbaycanlı icması kifayət qədər dünya ictimaiyyətinə müraciətlər etdi ki, bu da əsas verir ki, bir daha ki, yəni bu istiqamətdə xüsusilə də ATƏT-in Minsk qrupu tez bir zamanda fəaliyyətə keçsin. Bundan artıq Paşinyan nə etməlidir ki, ATƏT Minsk qrupu Ermənistanı cəzalandırsın və yaxud da ki, BMT cəzalandırsın və yaxud da ki, başqa beynəlxalq təşkilatlar cəzalandırsın. Sözsüz ki, bu istiqamətdə biz gedən prosesləri görürük və Tural müəllim burada toxundu Ermənistanın daxilindəki müəyyən problemlərdən fikri yayındırmaq cəhdləri. Bu, bundan əvvəlki Xunta rejimində də, Sarkisyan rejimi vaxtıda, ondan əvvəlki Koçaryan rejimi vaxtıda, Petrosyan vaxtında da bu şeylər olub və bugün də çox əfsuslar olsun ki, təkrarlanır. Bugün erməni xalqı aclıq içərisindədir, səfalət içərisindədir. Ölkədə işsizlik var. Ölkədə həqiqətən də bugün ölkə müharibə aparmaq havasında deyil. Və bugün xalq ümid eləyirdi ki, bu hakimiyyət bəlkə onun üçün hansısa bir addımlar atsın, sosial vəziyyətini yaxşılaşdırsın. Amma bunun müqabilində yenə də Dağlıq Qarabağ məsələsi ortalığa atılır, yenə də populist bəyanatlar, yenə də boş-boş vədlər. Amma nəticədə erməni xalqı bu günləri əzilmiş bir vəziyyətdədir Ermənistanda. Və sözsüz ki, bu məsələləri biz təhlil etsək, Fərid müəllim, bugün Ermənistandakı son proseslər, hansı ki, ixtişaşlar artıq başlayıb, tətillər başlayıb, eyni zamanda orada küçə yürüyüşləri başlayıb, hətta Paşinyanın öz doğulduğu İcevanda belə artıq polislə toqquşma baş verdi və polis dəyənəyi artıq xalqa qarşı istifadə olundu. Siz tamamilə düz vurguluyursunuz. Bu bəyanatların və Tural müəllim də onu qeyd elədi. Paşinyan tərəfindən verilən bəyanatların müəyyən dərəcədə hədəfi daxili olan problemlərdən diqqəti xarici siyasətə, xarici məsələlərə diqqəti cəlb etmək və bu da uğursuz bir siyasətdir. Bir ildən artıqdır orada o məxməri inqilab adlanan, amma heç məxməri də demək olmaz. Nə isə belə bir adla, beynəlxalq müşahidəçilər onu belə adlandırırlar. Deməli, inqilabdan sonra heç bir irəliləyiş yoxdur, islahatlar baş tutmur və islahatların baş tutmamasının əsas səbəbi Ermənistan ölkənin bir izolyasiyada olmağıdır. Keçmiş prezident Robert Kaçıran bu yaxınlarda, hardasa 2 həftə bundan əvvəl Ermən Səsi radiosuna müsahibə verib, orada etiraf edib. 3 dənə problem: demografik tənəzzül, deməli, əhalinin sayı aşağı düşür. Durmadan, bəli. İkinci məsələ, heç bir iqtisadi bir vizyon yoxdur, iqtisadi baxış yoxdur gələcək üçün. Üçüncü, deməli, 4 ölkədən, qonşu ölkədən 2 ölkə ilə sərhədlər bağlanıb. Yəni ki, bunu bir tərəfdən bunlar görürlər, amma eyni zamanda etiraf eləmək istəmirlər ki, ilk növbədə Azərbaycanla sülhə nail olaraq, onda yəni ki, Ermənistanın ölkə bir, qapalı bir ölkədən statusundan açıq bir ölkəyə çevrilə bilər və ondan sonra iqtisadi inkişafdan, islahatlardan söhbət gedə bilər. Yəni ki, onlar onu etiraf eləmək istəmirlər və belə bir populist çıxışlar da deməli, belə bir yolu seçiblər. Əslində, Fərid müəllim, sizin o dediyinizə bir fakt olaraq qeyd edim ki, yadınızdadsa, əgər parlament seçkilərində, Paşinyanın seçkisində elə belə götürsək, 25% əhali iştirak eləmədi. Bəli. Yəni, ölkənin 75%, 75% bu seçkidə iştirak etmirdi, inanmırdı bu hakimiyyətə və çox qısa bir, demək ki, xalqın səsini toplayaraq Paşinyan əslində parlamentdə səs çoxluğu əldə edib, amma bu günləri prezident hakimiyyəti yenə də Sarkisyandır və Sarkisyanın keçmiş xunta rejiminin nümayəndəsidir və belə götürsək, bu günləri əslində Ermənistanda bir hakimiyyət böhranı da var. Parlament, demək, baş nazir, prezident arasında ziddiyyətlər var və digər tərəfdən də, demək, işğal olunmuş ərazidəki qondarma rejim arasında, bunların arasında problemlər var. Və bütün bunları götürsək, bu günləri əslində Paşinyan vurnuxur bu məsələlərdə ki, necə eləsin ki, bu vəziyyət çıxsın və özünü xilas etsin. Amma elə bu günlərdə həbs olunmuş eks-prezident, demək, Koçaryanın demək biz fikirlərini əsas götürsək, o qeyd edirdi ki, çox qısa zamanda Paşinyan hakimiyyəti artıq demək itirəcək və hakimiyyətdən gedəcək. Əslində bunun simptomları da artıq bu günlər Ermənistanda bəllidir, görünür.
Bəli. Və bir faktda da qeyd edim. Dağlı Qarabağla bağlı, deməli Paşinyan getmişdi elə o işğal olunmuş ərazilərdə vəd etmişdi ki, Ermənistan əhalisi 5 milyona qalxmalıdır. Halbuki, yəni bu qeyri-real bir şeydir. Münaqişə şəraitində bu belə tənəzzül şəraitində heç vaxt olmayacaq. Ayrı bir məsələ, deməli beynəlxalq aləmdə o dırnaq arası Dağlı Qarabağ Respublikası. Onlar çalışırlar müəyyən bir PR işi aparmaq və bu yaxınlarda Avstraliyaya gediblər. Bunu bir uğur kimi gələmə veriblər. Halbuki bir gün sonra Avstraliyanın Xarici İşlər Nazirliyi bəyanat verib və bir mənə olaraq Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyib. Tanıdığını və bununla bağlı Azərbaycan Xarici İşlər Nazirliyinin də notası olub. Bəli, bəli, bəli. Yəni, istəyirəm demək ki, bunlar çalışırlar indi müəyyən dərəcədə vəziyyəti, yəni sözdə belə bir qələmə vermək ki, hər şey yaxşıdır, inkişaf gedir, bizim bir planımız var. Gəndirəm, bütün bu planlar uğursuz olacaq, ona görə ki, əsas səbəb bu münaqişənin davam etdirilməsi və onu da qeyd etmək lazımdır. Azərbaycan müəyyən dərəcədə çox effektiv bir siyasət aparır, Ermənistanı izolyasiya edib. Hər bir layihələrdən, məsəl üçün, Gürcüstanla uğurla bizim əlaqələr inkişaf eləyir, indi avqustun ortasında digər bir görüş olacaq şimal cənub layihə haqqında. Yəni ki, bu layihələrdə Azərbaycan çox yəni ki, bir mərkəzi rol oynayır. Və Ermənistan demək olar ki, bütün bu regionallar, region layihələrdən Təcrid olunmuş bəli, vəziyyətdədir. Bəli. Və bu arada qeyd etmək lazımdır ki, biz Ermənistan daxilinə bugün nəzər yetirəndə görürük ki, doğrudan da dövlət idarə olunmaz bir vəziyyətdədir. Və eyni zamanda bu ölkənin heç bir müstəqilliyindən, heç bir bu ölkədə hər hansı bir demokratiyadan, insan hüquqlarından söhbət gedə bilməz. Əgər bir halda ki, bu ölkə polis rejiminə, hərbi qüvvələrlə idarə olunub həmişə və eyni zamanda bir halda ki, bu ölkə terrorçu ölkədir, bir halda ki, bu ölkə işğalçı ölkədir, və dünya ictimaiyyətinin gözü qarşısında biz bu günləri artıq dünyada gedən prosesləri bilirik. Birləşmiş Millətlər Təşkilatının 4 qətnaməsi ortadadır. Qeyd olunduğu kimi Azərbaycanın ərazi bütövlüyünü bütün dünya ölkələri tanıyır və Azərbaycan bugün artıq dünyada nüfuz sahibi olan Azərbaycanda bugün bir ay ərzində ölkəmizə gələn rəsmi qonaqların, dövlət başçılarının sayına biz baxsaq heç bir ölkə ilə müqayisə olunmur. Amma burada Fərid müəllim qeyd etdiyi kimi vassal və eyni zamanda işğalçı terrorçu bir ölkə. Bütün bunları gördükdə, Tural müəllim, artıq Azərbaycan Prezidenti Cənab İlham Əliyevin də qətiyyətli mövqeyi həmişə ortada olub ki, heç bir qarış da olsun Azərbaycan demək imkan verməyəcək ki, bizim ərazimiz işğal olunsun və Cənab Prezident dönə-dönə də qeyd edib ki, əgər gün gələ bilər ki, hətta biz tarixi torpağı, ərazilərimizi də işğaldan azad edərik, nəinki Dağlı Qarabağ demək ərazisini və mən düşünürəm ki, artıq bu gün də uzaqda deyil, Dağlı Qarabağ icmasının rəhbəri olaraq, Azərbaycanlı icmasının rəhbəri olaraq siz necə düşünürsünüz? Artıq beynəlxalq təşkilatlara siz müraciətlər ünvanladınız, neçinci dəfə bəyanatlar verdiniz. Artıq mənə belə gəlir ki, məhkəmələrə müraciətlər Paşinyanın özünün artıq bu hərəkətləri və eyni zamanda digər onun demək nümayəndələrinin hərəkətləri, düzdür, eks-prezidentlər artıq bir-bir həbs olunurlar. Demək, beynəlxalq tribunal, beynəlxalq məhkəmə qarşısında bunların dayanmaq vaxtı çatmayıb mı, Tural müəllim? Bəli, sizlə tamamilə razıyam. Azərbaycan Respublikasının son illər ərzində apardığı uğurlu xarici siyasət, beynəlxalq təşkilatlarla iş bir daha göstərdi ki, bizim işimiz haqq işidir və Ermənistanın işğalçı siyasətinin ifşa olunması ortadadır. Yer gəlmişdən fürsətdən istifadə edib eyni zamanda onu bildirmək istəyərdim ki, bu sizin vurguladığınız həm təcavüzkar Ermənistan və həmçinin Dağlıq Qarabağda fəaliyyət göstərən cinayətkar qanunsuz rejimin əsarəti altında olan erməni icmasına səslənirəm və onları erməni icmasını öz nəzarətində, əsarəti altında yaşadıqları həmin o cinayətkar rejimin caynağından qurtulmağa və bizim səsimizə səs verərək Azərbaycan Respublikasının ərazi bütövlüyü çərçivəsində yenidən firavan gələcək xoş yaşayışa nail olmaq üçün bizim səsimizə səs verməyə çağırıram. Çünki onlar nə qədər ki, həmin o cinayətkar xunta rejiminin nəzarəti altındadırlar, onların gələcəyi qaranlıqdır. Bu öz yerində.
İkinci bir, təbii ki, Azərbaycanın haqq səsinin beynəlxalq təşkilatlara çatdırılması, BMT Təhlükəsizlik Şurası kimi dünyanın ən nüfuzlu təhlükəsizlik təşkilatının qəbul etdiyi qərarlar, son illərdə digər təşkilatlar, məsəl üçün Avropa İnsan Hüquqları Məhkəməsinin bir neçə il bundan əvvəl qəbul etdiyi Çırağov Ermənistana qarşı məhkəmə işi bilavasitə təsdiq etdi ki, həmin məhkəmə, yəni Avropa İnsan Hüquqları Məhkəməsi təsdiq etdi ki, Ermənistan həmin işğal edilmiş ərazilərdə fəaliyyət göstərən həmin o qanunsuz cinayətkar rejimə həm maliyyə, həm hərbi digər dəstək göstərir və burada hansısa bir öz müqəddəratını təyinatdan getmir söhbət. Sırf məsuliyyət daşıyır. Məsuliyyət daşıyır. Və bu digər məsələ. Eyni zamanda Avropa Şurası Parlament Assambleyasında qəbul edilmiş digər sənədlər. Hətta mənim yadıma gəlir, Sovet İttifaqı və Şərqi Avropa ölkələrində kommunist rejimləri dağılarkən o vaxtları Avropa Birliyi, yəni Avropa İttifaqı, o vaxtı Avropa Birliyi tərəfindən 1990-cı ilin dekabr ayında Şərqi Avropa ölkələrində və keçmiş Sovetlər Sovet İttifaqının süqutundan sonra meydana çıxan ölkələrin ərazi bütövlüyünün tanınması ilə bağlı sənəd qəbul edilmişdi. Həmin ölkələrin sırf uti possidetis juris prinsip əsasında, yəni keçmişdə mənsub olduqları inzibati tanınmış sərhədləri çərçivəsində yeni müstəqilliklərin elan edilməsi ilə bağlı prinsipə sadiqlik nümayiş elətdirilmişdir. Digər, yəni beynəlxalq təşkilatlar, deməli İslam Əməkdaşlıq Təşkilatının çoxsaylı sənədləri Azərbaycan ərazi bütövlüyünü dəstəkləyən, eyni zamanda Azərbaycanın müxtəlif beynəlxalq ictimaiyyət digər ölkələrlə iki tərəfli strateji əməkdaşlıq haqqında sazişlərində hamısı Azərbaycan ərazi bütövlüyü deməli yer almışdır və Azərbaycan son illər hücum diplomatiyası nümayiş etdirmişdir və kifayət çox müvəffəqiyyətli şəkildə həyata keçirmişdir. Tamamilə elədir və elə Naxçıvanda cünnüt əməliyyatları və eyni zamanda aprel döyüşləri bir daha sübut etdi ki, Azərbaycan bu günləri dünyanın ordular sırasında, 50 ordusu sırasında yer tutur və Azərbaycanın hər cür bugün müasir silahları, müasir imkanları var, iqtisadi qüdrəti var ki, nəinki Ermənistanı, hətta Azərbaycan qarşı hər hansı bir uzanan çirkin əli belə yerindəcə kəssin. Sadəcə olaraq, demək ki, beynəlxalq təşkilatların bu istiqamətdə Azərbaycan və Ermənistan demək ki, bu məsələnin, bu problemi və Dağlıq Qarabağ problemi Minsk qrupuna tapşırması nəticəsində uzun illərdir ki, bu danışıqlar prosesi demək ki, nəticəsiz qalıb, heç bir Ermənistanın demək işğalçılıq siyasətinə qarşı konkret addımlar atılmayıb. Və bu arada qeyd etməliyəm ki, Fərid müəllim, siz ötən həftə demək, Beynəlxalq Münasibətlərin Təhlil Mərkəzinin ilk mətbuat konferansını keçirdiniz və burada bir çox prioritet məsələləri qeyd etdiniz və bu məsələlər içərisində Dağlıq Qarabağ məsələsi də var idi və bildiyiniz kimi bu il ölkəmiz 3 il müddətində demək, Birləşmiş Millətlər Təşkilatından sonra ən böyük beynəlxalq qurum olan Qoşulmama Hərəkatına sədrlik edəcək və bu hərəkatın bilirik ki, 120 üzvü var, 17 müşahidəçi statusuna malik dövlət var və 10 müşahidəçi beynəlxalq təşkilat burada birləşir və Azərbaycanın bir daha imkanı yaranacaq ki, bu problemi bütövlükdə dünya ictimaiyyətinə çatdırsın, nümayiş etdirsin və Azərbaycan həqiqətlərini bütövlükdə bir daha qoşulmama hərəkatına üzv olan 120 dövlət və orada müşahidəçi statusunda olan beynəlxalq təşkilatlara bir daha diqqətinə çatdırsın. Mən istərdim ki, Fərid müəllim, bu məsələlərlə bağlı siz öz fikirlərinizi bildirsin. Tural müəllim qeyd elədi, bu beynəlxalq təşkilatlar sadaladı, Azərbaycan ərazi bütövlüyünü tanıyır və s. O cümlədən qoşulmama hərəkəti və sonuncu qərar 2016-cı ildə Venezuela'da zirvə görüşündə yenidə bu hərəkət Azərbaycan ərazi bütövlüyü tanıdı və bu Ermənistan-Azərbaycan münaqişəsinin məhz Azərbaycanın deməli ərazi bütövlüyü çərçivəsində həll olunmasını dəstəklədi. Bütün bunlar bilirsiniz, hərdən bir şərhlər biz eşidirik ki, yaxşı bu bütün təşkilatlar və bunu Azərbaycan dəstəkləyir və nəticə nədir? Nəticə ondan ibarətdir ki, Ermənistan öz işğal nəticələrini leqallaşdıra bilmir. Və bilməyəcək. Yəni, bu siyasət davam edəcək Azərbaycan tərəfindən və ona görə də Ermənistan hansısa bir zaman, hansısa bir müddətdən sonra bəlkə onlar dərk eləyəcəklər ki, buna bir çarə tapmalıdır. Bu münaqişəni məhz Azərbaycan ərazi bütövlüyü çərçivəsində həll olunmalıdır. Yəni, orta əsrlərdə belə bir
hüquq sistemi yox idi, beynəlxalq hüquq sistemi yox idi, təşkilatlar yox idi. Bəli, mexanizmlər hələ ki işləmir, o icra mexanizmləri, Təhlükəsizlik Şurasının 4 qətnaməsi var. Amma eyni zamanda belə açıq işğalın nəticələri leqallaşdırmaq üçün də imkan yoxdur. Bu baxımdan Azərbaycan 3 il ərzində qoşulmama hərəkatına deməli sədrlik edəcək. Oktyabr ayında deməli zirvə görüşü Azərbaycanda baş verəcək. Deməli Azərbaycan xarici siyasətinin prioritetlərindən biri balanslı deməli siyasət aparmaq. Biz heç bir hərbi qurumun üzvü deyilik və niyyətimiz də yoxdur. Bu baxımdan da biz bu qoşulmama hərəkatına daxil olmuşuq. Bu hərəkat soyuq müharibəsi dövründə əmələ gəlib 50-ci, 60-cı illərdə və bu belə deyək, hərəkatın fəlsəfəsi heç bir qütbəyə daxil olmamaq. Olmamaq, bəli. ABŞ o vaxt Sovet var idi, Sovet İttifaqı ABŞ verir ki, yəni müstəqil siyasət aparır. Siyasət aparmaq. Digər bir məsələ ərazi bütövlüyü. Yəni ki, Sovet dövründədir, yəni soyuq müharibəsi dövründədir bu məsələ çox ciddi bir məsələ idi. Bir sıra ölkələr, digər ölkələr ərazi iddialardan çıxış eləyirdi. Müəyyən bir münaqişələr baş verirdi. Münaqişələrin bəzilərində bir tərəfə ABŞ dəstəkləyirdi, o bir tərəfə Sovet İttifaqı. Yəni ki, belə bir zəruriyyət yarandı ki, belə bir hərəkət yarandı və onu da qeyd edeyim ki, son bir neçə illər zamanı bu hərəkətdə müəyyən bir proseslər baş vermişdi. Onun sədri elədiyi ölkələr arasında qərblə gərgin olan ölkələr var idi. Venezuela, İran, Kuba. Artıq Azərbaycan həməs belə bir ölkədir ki, doğrudan da tarazlı bir siyasət aparır. Həm deməli Rusiya ilə, həm ABŞ ilə bizim əlaqələrimiz möhkəm, yəni dostluq əlaqələrdir. Və bu da imkan verəcək, hardasa bu hərəkətə yeni bir qüvvə gətirmək, yeni bir fəlsəfə gətirmək. Təşəkkür edirəm Fərid müəllim və bu arada qeyd etmək lazımdır ki, Tural müəllim, Dağlıq Qarabağın Azərbaycanlı icmasının üzərində çox böyük bugün vəzifələr var. Çünki işğal faktı aradan qalxmayana qədər əlbəttə ki, sizin üçün çox çətin məqamlar var. Həm bu icma nümayəndələri ilə işləmək daimi olaraq və eyni zamanda beynəlxalq təşkilatlarla işləmək və eyni zamanda demək işğalçı rejim, hansı ki separatçı rejim var, o rejimlə hansısa bir vaxtlarda biz görürük ki, müəyyən bəyanatlar səslənir ki, bir körpü yaradılsın və s. Amma əslində bu günləri Ermənistanın bu hərəkətləri, sonuncu hərəkətlərdə bir daha nümayiş etdirdi ki, bunlar heç bir sülhə sadiq olan və yaxud da hər hansı bir danışıqlara sadiq olan ölkə deyillər. Bunlar konkret olaraq işğalçıdırlar və işğalçı öz adı ilə çağırılmalıdır. Beynəlxalq qurumlar tərəfindən, beynəlxalq təşkilatlar tərəfindən. Bu günləri biz nəyin şahidi oluruq? Bugün biz onun şahidi oluruq ki, çox təəssüf ki, dünyada kili standartlar var. Çox təəssüf ki, Azərbaycana qarşı həmişə təzyiqlər olub və Azərbaycanın bugün bölgədə lider dövlətə çevrilməsi və Azərbaycanın bugün Türkiyə ilə demək bu istiqamətdə çox demək yaxın qardaşlıq münasibətləri və Türkiyənin dünyadakı nüfuzu, Azərbaycanın dünyadakı nüfuzu müəyyən dairələri narahat edir və bunun nəticəsidir ki, məhz Dağlıq Qarabağ məsələsində də hansısa bir knopka ilə Ermənistanın baş nazirini demək kukla kimi oynada bilirlər müəyyən vaxtlarda. Və bu baxımdan da biz sonuncu hadisəni də bu cür qiymətləndiririk. Amma qeyd etdiyimiz kimi artıq xalqımızın da bir səbir kasasının dolan bir vaxtı var və cənab prezident də bunu dəfələrlə qeyd edib ki, əgər Ermənistan növbəti dəfə ağır bir məğlubiyyətə düçar olmaq istəmirsə və erməni əskəri Azərbaycanda ölmək istəmirsə, onda rədd olub tez bir zamanda getməlidirlər bu ərazilərdən. Bəli, siz tamamilə düzgün vurğuluyorsunuz. Çünki biz məhz öz çağırışlarımızda, bəyanatlarımızda erməni icmasına səslənəndə onların məhz həmin o cinayətkar rejimdən azad olmasını, yenidən Azərbaycanın suverenliyini, Azərbaycanın beynəlxalq tanınmış ərazi bütövlüyünü qəbul eləyərək bizimlə bir yerdə yaşamağımızı çağırır. Ancaq bəli, Azərbaycan tərəfi həmişə vəd eləyib. Ancaq Azərbaycan ərazisində hansısa bir erməni əskərinin
ayağı dəyməyəcək və o çıxıb Azərbaycan ərazisindən çıxıb rədd olub getməlidir, təbii sizin vurğuladığınız kimi. Çünki biz yalnız sülhsevər, dinc erməni sakinlərini Dağlıq Qarabağda əvvəlcə bir neçə yəni ki 100 il yaşamış erməniləri həmin ərazidə görə bilərik, onlarla bir yerdə yaşaya bilərik. Bildiyiniz kimi ermənilərin Dağlıq Qarabağ Azərbaycan ərazilərinə köçürülməsinin tarixi çox da qədim deyil. Cəmi cümi 19-cu əsrin əvvəllərinə, 1-ci yarısına gedib çıxır. Ona görə də onlar Azərbaycan xalqının göstərdiyi bu qonaqpərvərlikdən, bu gözəl münasibətdən dərs götürsünlər. Onlara qarşı uzanan əli kəsib atmasınlar. Əks halda cəzaya düşər olacaqlar. Ona görə də bu məsələlərdə erməni icması başa düşməlidir ki, onların gələcəyi həmin o işğalçı, separatçı cinayətkar rejimlə deyil, məhz Azərbaycanın ərazi bütövlüyücəsi. Eyni zamanda Azərbaycanın ümumiyyətlə beynəlxalq hüquqa görə BMT nizamnaməsinə görə özünü müdafiə etmək hüququnu tamam, heç kim Azərbaycan əlindən almayıb. BMT nizamnaməsinin 7-ci fəslində qeyd olunub ki, hər bir ölkə beynəlxalq hüququn subyekti olaraq müstəqillik qazananda digər ölkələrin ərazi bütövlüyünü tanımalıdır. Bu da BMT-nin nizamnaməsində yer alıb. Yəni, həmin o Azərbaycanın özünün müdafiə hüququnu istifadə etməsini heç kim bizdən almayıb, masa üzərindədir və Azərbaycan rəhbərliyi çox gözəl hal-hazırda ölkə rəhbərliyi eyni danışıqları... Eyni zamanda Qarabağ Azərbaycan ərazisidir. Bəli. Bütün dünya ictimaiyyəti qeyd edir ki, dönə-dönə ki, bunu bütün dünya ölkələri tanıyır. Bəli, hal-hazırda sizinlə razıyam. Danışıqlar deməli, limiti tükənməyib. Əgər danışıqlar davam edirsə, deməli, danışıqlar yolu ilə münaqişənin tənzimlənməsinə kiçik-kiçik də olsa şans varsa, bunu danışıqlar vasitəsilə həll etməyə çalışılır. Ancaq dediyim kimi, Azərbaycanın özünü müdafiə etmək hüququ ortadadır, masa üzərindədir və o bizim beynəlxalq hüquqla tanınan əsas hüquqlarımızdan biridir. Görünür ki, əlbəttə ki, Ermənistan bir daha nəticə çıxartmalıdır bu məsələlərdən və əgər nəticə çıxartmayacaqsa, təbiidir ki, qeyd etdiyimiz kimi Azərbaycan öz demək ərazilərini işğaldan demək istənilən vasitə ilə azad etmək məcburiyyətində qalacaq və biz inanırıq ki, o gün də çox yaxındadır. Əgər bu günə qədər Ermənistan bunu dərk edə bilmədsə, məsuliyyət onun boynundadır. Maraqlı müzakirədə iştirakınıza görə bir daha sizə dərin təşəkkür edirəm. Hörmətli tamaşaçılar, beləliklə də bugünkü müzakirəmizdə Dağlıq Qarabağ bölgəsi Azərbaycanlı icmasının rəhbəri Tural Gəncəliyev, eyni zamanda beynəlxalq münasibətlərin təhlili mərkəzinin rəhbəri, tarix üzrə fəlsəfə doktoru Fərid Şəfiyev iştirak etdilər. Sağ olun, növbəti görüşədək.